Küçə ilə gəlirəm, qarşı tərəfimdən də bir ana uşağının əlindən tutub gedir. Ananın da, uşağın da geyimi çox köhnədir. Hiss olunur ki, geyimlərindən çox kasıb bir ailədirlər. Paltar dükanlarının yanından keçəndə uşaq ananın əlindən tutub belə dartınır və ana yavaşlayıb uşağına belə baxanda uşaq da əlini paltarlara uzadır. İnanın, bu mənzərəni görəndə, bu kədərli mənzərəni çox üzüldüm. Bir anda təsəvvürümdə canlandırdım ki, bax, o uşağın paltar dükanına uzanan əli dövlətimizə uzanan əldir. Əgər ananın, uşağının bir əlindən tutduğu kimi dövlətimiz də uşaq pulu verməklə o uşağın paltarlara uzanan əlini tutsaydı, o zaman ana uşağının yanına çarəsiz vəziyyətdə düşməz. Eyni zamanda o uşaq o paltarlara həsrətlə baxmazdı. Bax, bu kədərli mənzərə ölkəmizin küçələrində hər addımbaşı görmək mümkündür.